Göygöl rayon icra hakimiyyəti, Milli Hematologiya və Transfüziyologiya Mərkəzi, Göygöl rayon mərkəzi xəstəxanası ilə birgə qanverim aksiyası keçirilib. Rayon mərkəzi xəstəxanasında təşkil olan aksiya hemofiliya və talasemiya irsi qan xəstəliklərindən əziyyət çəkənlər üçün qan ehtiyatını artırmaq məqsədi daşıyıb. Artıq Göygöldə ənənə halını alan bu nəcib aksiyaya yerli icra nümayəndələri və bələdiyyələr, rayon ərazisində fəaliyyət göstərən idarə və təşkilatların əməkdaşları, həmçinin sakinlər könüllü olaraq katılıblar. 100-dən çox donordan Mərkəzi Qan Bankının xüsusi tibb briqadasının həkim hematologları tərəfindən qan götürülüb. Səhər saatlarından başlayan aksiya gün sonuna dək davam edib. Göygöl rayon mərkəzi xəstəxanasında aksiya təşkil olunubdur. Məqsəd isə ondan ibarət ki, qana və qan komponentlərinə ehtiyac olan xəstələrin tələbatını ödəmək üçün donorlardan qanlar qəbul edir. Təxminən bugün hədəfimiz odur ki, 160-200-ə yaxın vətəndaşdan, yəni donordan qan qəbul edək. Hal-hazırda 45 donordan qan qəbul olunur. İdarə və təşkilatlara məlumat verilibdir. Könüllü olaraq donor kimi qan vermək istəyən vətəndaşlarımız aksiyaya dəvət olunublar. Müvafiq müayinədən keçdikdən sonra onlardan qan qəbul olunur. Mən məlumat aldım ki, yəni bugün belə Göygöl şəhər mərkəzi xəstəxanasında qan vermə aksiyasıdır və mən də könüllü olaraq qatıldım ki, mən də həmin uşaqlar üçün bir yararlı olam. Və bu baxımdan fikirləşdim ki, mənim də bir vətəndaş kimi borcumdur ki, o uşaqlara əlimizdən gələn, yəni budursa, bu barədə yəni öz dəstəyimizi verir. Müqəddəs ayda gözəl bir təşəbbüsdür. Mən də elə ona görə də gəlmişəm qan verməyə. Ən azından bizim verdiyimiz qan hansısa bir xəstəni həyata qaytarmaqda köməyi olursa da, bu da bizim üçün bir xoşbəxtlikdir. Hər kəs əgər sağlamdırsa, qan versə, bu tədbirdə, bu kampaniyada iştirak eləsə, çox gözəl olur.